Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan ordusunun Qarabağdakı separatçılarının silah-sursat daşımaq için istifadə etdiyi gizli yollara nəzarəti təmin etdiyini terrorçu rejimin ardınca Rusiya Müdafiə Nazirliyi də təsdiqləyib. Müsavat.com haber verir ki, Qarabağdakı Rusiya hərbçilərinin komandanlığına istinad edən Rusiya Müdafiə Nazirliyi Azərbaycan Silahlı Qüvvələrinin yüksəkliyi ələ keçirərək postu təhsis etməyə başladığını açıqlayıb. Bildirilir ki, Azərbaycan ordusu Sarıbaba dağının 2,9 kilometrlik şimal-şərq istiqamətində irəliləyib və istehkam işlərini həyata keçirib. Rusiya Müdafiə Nazirliyinin informasiya bülletində deyilir ki, Rusiya hərbi komandanlığı böhranlı vəziyyətin gərginləşməsinin qarşısını almaq və təxribatların qarşısını almaq üçün tədbirlər görür. Dövlət başçılarının üç tərəfli sazişlərinin müddalarına əməl olunması, mühəndis-texniki işlərin dayandırılması və milli silahlı qüvvələrin bölmələrinin əvvəllər tutduqları mövqelərə çıxarılması üçün tədbirlərin görülməsinin zəruriliyi ilə bağlı Azərbaycan tərəfinə tələb irəli sürülüb. Məlumatda belə bir cəfəng iddia əksini tapıb. Əlavə olunub ki, atəşkəs rejiminin bir dəfə pozulması Xocavənd rayonu ərazisində də qeydə alınıb. İtki yoxdur, araşdırma aparılır.